Absheron rayon mərkəzi xəstəxanasına kəskin qarın ağrısı səbəbiylə müraciət edən 1972-ci il təvəllüdlü qadında müayinələr zamanı uşaqlıq mənşəli nəhəng kistik törəmə aşkar edilib və ona əməliyyat təyin olunub. Tibb müəssisəsinin cərrahiyyə şöbəsinin müdürü, uzman cərrah İlkin Həşimov və həkim cərrah Adil Nəsibov tərəfindən pasiyent üzərində əməliyyat uğurla icra olunub. Xəstənin qarın boşluğundan təxminən ölçüsü 45-50 sm, çəkisi 10 kq olan törəmə xaric edilib. Pasiyent əməliyyatdan sonra stasionar müalicə müddətində də zəruri tibbi xidmətlər göstərilib. Vəziyyəti qənaətbəxş olduqdan sonra ambulator müalicə üçün evə buraxılıb.